Çox da elədiyimiz işləri tərs bilən Dərs keçirəm, amma buna dərs demirəm mən bilən Özümü dərk etmişəm, gecikmişəm Sən deyəndən deyiləm, nə mən deyəndən deyiləm Düşünmə eyni şeyi deyirəm Eyni şey demək də asandı Amma meyli meyni deyil, bəlkə beyni meyni deyil Amma ismi sifəti feyli dəyişdirib Başqa şeylər eləyib özümə gələnə qədər Başımı itirdim əslində Mən əslində yaxşı rapper idim Tənqid etdim, yoluma qoydum Amma baxdım, eyni adamlar da dəyişdi və fərqli oldu Bəlkə dərddə oldum Bəlkə rapperlərə o vaxt mərhəmətli oldu Sonra dəyişdim və həddimi çox aşdım Mən özüm özümdən daşdım və sonra vidalaşdım İtirdim başımı, yaşım oldu 24 İndi göt adamların hörməti məndən çoxdur nədənsə Mən girmirdim o vaxtda dərsə Tənbih etdim, gəlmədim amma sözümdəki məğzə Həvəslə nəsə eləyərdim tərsəm Bəlkə bugün o gün deyil amma dediklərim Əksəm. Sən təbiyyətin fərqli və dərdli bir insansan Amma mən istəmirəm deyim dəqiq və həmçinin Özümü bilmək istədiyim yerdə görmürəm Mən öz yolundayam, hələ də dönmürəm Bu 10 il davam edən prosesdir Bu gördüyüm bro-seksdir Elədiyim şeylər deyil, qafiyələrim sözdə Amma özü üçün protezdir Mənə deyirlər, çıx falan kəsdən bətla deyirəm Bro-tezdir Mən istəmirəm düzünü deyim onlara Mən eyni donda qalan adamam Satılmamışam dollara Və qonmamışam onlara Yolum açıqdır Satılmamışam lahiyyə rəhbərlərinə satılmamışam qonlara sonlara baxanda amma girməmişəm yenə dondan donlara mən istədiyim adamam hal-hazırda bəlkə bir 5 ildən sonra da həmin adam heç olmaram bilmirəm bax buna görə mən deyirəm ki epi toplardadır da yəni oturub tap 100% bax epi hətta sən deyim ki old school-aşdın Yəni, məsəl üçün, hansısa Tayyip Bit atsaydın, əgər o musiqili olsaydı, mən kanta qoyub nəqarət sad eləyəməyə fikirləşirdim. İnanıram, inanıram. Ya, mən birdən-bir eləyə bilirəm. Yəni, kanta qoyub nəqarət eləyəməyə. Məhz bəndiyim biti seçdim. Talu Kuali, High Tech. Kısaca, çox qəribədir. Talu Kuali, High Tech ən müasir, o öz dövrünə görə ən müasir bitmekerlərdən biriydi öz vaxtında. Hə, çox sağ ol. Prosta az qarına yuxusuz, yəni gücüm çatan qədər elədim. Amma inşallah daha maraqlı, daha Səviyyəli. Biz bilirik ki, bundan maraqlı ola bilməzdi. Elə sən busan. Sən busan. İstəyirsən eləyim, busat. Sən pulsan, mən isə pul girirsən və başlayırsan. Mən adam deyə bilərəm kimə bu sözləri sata bilərsən. Çi, Pərvizə. Bülbülə. Bülbülətir. Bülbülətir, Pərviz bülbülətir. Zarafat biliyərəm. Bayaqları dedin ki, Batın'ın yazdığım verse heç kim eşitməyib, doğrudan da heç kim eşitməyib. Sadəcə oradan bir 4 sətir var ki, mənim çox xoşuma gəlir. Düzdür, mən eşitmişəm indi artist eləmi. İstəyirəm onu deyəm ki, dinləyicilər də eşitsin.